Salam əzizli izləyicilər, Yaşıl Elm Platforması olaraq sual və cavab layihəsinin ikinci buraxılışı ilə qarşınızdayıq. Layihəmizin ikinci bölümü arxeologiya həsr olunub. Mövzumuzun adı isə yer altındakı keçmişimizdir. Qonağımız isə Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşı, prehistorik arxeoloq Əjdər Babazadədir. Mən istəyirəm suallarımıza keçməmişdən qabaq Əjdər bəy özünü təqdim eləsin. İstəyirəm birinci sualı belə başlayım. Əjdər Babazadə kimdir? Mən Əjdər Babazadə səsləndiyi kimi bakalavr təhsilimi Bakı Dövlətinin Tarix Fakültəsində almışam. Daha sonra isə Türkiyədə Hacettepe Universitetində arxeologiya üzrə magistr təhsili almışam. İndi isə doktorantura mərhələsinə ilk aşamalarına qədəm qoyacaq bu yıl. Özümün araşdırdığım mövzu əsasən prehistoriyadır. Yəni prehistoriya tarixə qədər ki, burada da xüsusi olaraq qeyd edeyim ki, PhD mövzusu olaraq düşündüyüm mövzu Azərbaycanda mezolit və neolit və erkən neolit dövrü arasındakı o keçid mərhələlərini araşdırmaq istəyirəm. Əsasən də bu mövzunu daş material üzərində, yəni daş endüstrisi texnologiyasını öyrənməyə çalışacağam. Mən buradakı əsas məqsədim yəni Azərbaycan arasındakı mezolit və neolit dövrünün insanlarının hansı metod və texnologiyalarla daş alət hazırlandığını öyrənmək olacaqdır. Bunun əsas arxeologiyada əsas adı eksperimental arxeologiya. Çünki mövzumuzun, işimizin əsas parçası eksperimental olacaqdır. Yəni təcrübə yolla biz daş alətlərin necə hazırlandığını öyrənmiş olacağıq. İstəyirəm Əjdər bəy, ilk sualımızı başlayım. İlk sualımız Orxan Səfərov adlı izləyicimizdən gəlib. Belə bir maraqlı sual ünvanlayıb. Bir çox bölgələrimizdə illərdir arxeoloji qazıntılar aparılır və aparılmaqdadır. Çox zəif olsa da bunu müşahidə edirik. Yer altından çıxan tarixi sərvətimiz haradadır? Əslində zəif öyrənilmir. Çünki Azərbaycan təxminən 150 ilə yaxındır ki, arxeoloji qazıntılar əsasında Almanlar Resli tərəfindən ilk qazıntılar aparılıb. Ondan sonra Rusların burada Çar İmperiyası və sonrasında Sovet dövründə ciddi arxeoloji qazıntılar aparılıb. Ondan sonra 50-ci illərdən, hətta 30-cu illərdən yerli arxeologlar, yəni milli dediyimiz arxeologlar Azərbaycan ərazisində müxtəlif bölgələrdə, çox müxtəlif bölgələrdə, şimalında, cənubunda, Orta Azərbaycanda, Naxçıvanda hər yerdə demək olar ki, arxeoloji qazıntılar aparılıbdır. O ki, qaldı sualımızın Azərbaycan ən qədim insana məxsus, yəni artifakt dediyimiz, yəni arxeoloji mədəniyyət abidələri haradadır? Bunlar ölkəmizin müxtəlif yerində, cənub bölgəsində də vardır, Lənkəran bölgəsində, Qazmada vardır, Naxçıvanda vardır. Sonra əsasən Qarabağ bölgəsində, hamımızın bildiyi Azıq mağarasında qədim insanların, yəni qədim insan demək, əcdadlar, yəni ilk insanların yaşayış faktlarının məskənlərə rast gəlinmişdir. Xüsusilə bunu da qeyd edək ki, bugün son 10 il əvvələ qədər biz bilirdik ki, ən qədim insan izləri, artifaktlar Qarabağ Azıq mağarasına gəlirdisə, bugün şimal bölgəsindən və yaxud da Mingəçevir bölgəsindən alt paleolit dövrünə aid artifaktlar, daş materiallar artıq bizə Azərbaycanın şimal qərb bölgələrində eyni zamanda insanlar tərəfindən məskun edildiyini düşünürük. İkinci sualımız isə Səvid Abdullah adlı izləyicimizdən gəlib. İlk arxeoloji qazıntılar harada başladı? Əslində bu suala belə cavab verir. Yəni, arxeologiya nədir sualı ilə? Arxeologiya bütün elm sahələri kimi bir maraqdan yaranan bir disiplindir. İlk maraq necə ortaya çıxıb? İlk maraq təxminən, belə deyək, qədim Babil. Yəni, belə deyək ki, erdən əvvəl 6-cı, 7-ci əsrlərdə qədim Babil krallarından, qədim Babil, yeni Babil krallarından Nabudonus adında bir kral ay tanrısının, tanrıçasının məbədini bərpa eləmək üçün yer altındakı məbədin qalıntılarını aşkara çıxarmaq üçün və onu restorasiya etmək üçün qazıntı deyə biləcəyimiz bir işə başlayıblar. Bu ilk bildiyimiz arxeoloji demək, amma qazıntı, yəni yer altındakı maddi mədəniyyət sərvətinin ortaya çıxarılması kimi gedir. Ortaya çıxıb. Yəni elə düşünürük, amma müasir metodlarla,
müasir elmin texnikası ilə, təcrübəsi ilə, məntiqi ilə, mentalitəsi ilə ilk arxeoloji qazıntılar Napoleon Bonapartın Misirdəki ilk səfəri zamanı o Sfinksin və piramidaların önündə məşhur bir ifadəsi vardır. Əskərlərinə belə müraciət edir. Qarşısında durduğunuz abidələr, məbəd, anıtlar 40 əsrlik bir dövrə yaşı yaşa sahibdir. Ondan sonra çünki Napoleonun digər belə deyək, imperatorlardan digər fərqi ondan ibarətdir ki, o özü ilə bərabər qoşununda memar, arxeoloq, tarixçi və bir çox sahənin hər peşəyə sahib insan. Peşə sahiblərini özü ilə götürmüşdü və Misirdə həmin qədim dövrün belə də Misir piramidalarının araşdırması ilə məşğul olurlar. Üçüncü sualımız Yaşar Məmmədlalı izləyicimizdən gəlib. Tovuzun şimal qərbində yerləşən Torpaq qala və Hunan qalası kimi tanınan qala xarabalıqları haqqında elmi məlumat varmı? Elə bir fikir deyib ki, zənnimcə ərazi kifayət qədər araşdırılmayıb. Əslində viran olunmuş bəzi arxeoloji və yaxud da maddi mədəniyyət abidələrin tanınılması bizim hamımıza məlumdur. Amma Tovuzun ilk ən qədim məskənlərindən biri xüsusilə qeyd edirəmiz, mənim də özüm həmin o qrupun iş üzvü olaraq çalışdığım Göytəpə Neolit dövrü, son Neolit dövrü abidəsini qeyd edə bilərik. Ondan sonra Hacı Əlim xanlı, bunlar son Neolit dövrü mədəniyyətlərin, kültürlərini öyrənməsi üçün çox xüsusi əhəmiyyətə sahibdirlər. Bunları demək məncə kifayət qədər, çünki təxminən bunların yaşı, təxminən deyil, yəni mütləq yaşını verdiyimiz, karbonunitlə tarixləndirdiyimiz həmin abidələr eradan əvvəl 6-cı minilliyə aiddir. Aha, belə. 4-cü sualımız isə Həsənli Şan adlı izləyicimizdən gəlib. Bu sual mənə çox xoşuma gəlir. Azərbaycanda Homo sapiensin ilk izləri barədə hansı arxeoloji araşdırmalar aparılır? Əslində bu suallara belə birbaşa mütləq cavab vermək mümkün deyil. Çünki dünyanın müxtəlif yerlərində hominin qruplarına aid izlər aşkar edilmişdir. Azərbaycanda o yerləşimlərdən, belə də coğrafiyalardan biridir. Amma Homo sapiensa gəldiyimizdə isə biz burada digər insan növlərinin izlərini aşkara çıxarmışıq. Məsələn, Neandertal kimi. Amma Homo sapiens izlərinə bu suala çox dəqiq cavab verə bilməsəydi, amma Qobustanı götürə bilərik ki, ilk insan Homo sapiensin oradan məskən. Yəni çünki o əgər Qobustanda bildiyimiz tarixlər eradan əvvəl, yəni bu gündən 16, 17, 12 min əvvələ tarixlənirsə, bu da bizim üçün Homo sapiensin ilk izləri kimi dəyərləndirilə bilər. İndin özündə də araşdırmalar gedir bu barədə, bu mövzuda. Əlbəttə gedir, çünki biz Yaponiya və Azərbaycan işbirliyi olan arxeoloji beynəlxalq arxeoloji ekspedisiyalı biz Qazax rayonunda damcılı mağaralar sistemində, əslində mağara deyə bizim arxeoloji qazıntı tapdığımız yer qayalıqlı sığınacaqdır. Orada biz daha orta paleolit, son paleolit, mezolit dövrlərinin artefaktlarını aşkara çıxarmışıq. Amma bu daş materiallar əsaslandığı üçün biz bunları sonradan Homo sapiensa, yoxsa Neandertə aid olunmasını sonradan müəyyənləyəcəyik. Bunu da qeyd edeyim ki, çünki həmin dövrdə həmin o daş texnologiyasını həm Homo sapiens, həm də Neandertallar istifadə edirdilər. Yəni bu mənada onların kimə aid olduğunu iskeletlər tapılmadığı müddətdə və bəzi mədəniyyət belə də qalıqlar aşkar edilmədiyi sürəcə müəyyən etməyə çətindir. 5-ci sualımız iki oxşar sual olduğu üçün bir yerdə ünvanlayacağım. Abid Ağa və Emin Hacı Soy adlı izləyicimizdən belə bir sual var. Asxantrop yetərincə araşdırılıbmı? Ümumiyyətcə, Asxantrop haqda məlumat yaldırmı? Məndə məlumat var ki, SSR dünya arenasında işlərdən olmağı planladığı üçün ən uzun ömürlü insanın SSR-də yaşanması, ən qədim insanın SSR-də olması və s. kimi fikirlər statistik rəqəmlərlə manipulyasiya edərək təbliğat aparırdı. Bu nə dərəcədə doğrudur? Gəlin əvvəla bu suala belə cavab verək. Arxeologiyada digər elm disiplinlər sahələri kimi müxtəlif siyasi, ictimai proseslərin hər zaman birbaşa tərkib hissəsi olmuşdur. Yəni, arxeoloji materiallar, artefaktlar izah olunurkən, dəyərləndirirkən daha əvvəllər, yəni 1950-ci illərə qədər, hansı ki, yəni mütləq tarixləndirməyə qədər, biz burada müəyyən manipulasiyaların olduğundan söhbət aça bilərik. Lakin Azərbaycanın Qarabağ bölgəsində,
Azıqantropda bir də Azıq mağarasında aparılan Məmməd Əli Hüseynov tərəfindən aparılan arxeoloji qazıntıların materialları artıq gün kimi aydındır ki, bizi hansı dövrlərə, hansı illərə aiddir. Qeyd eləyim ki, SSR-i çünki köhnə Sovet ölkələri ərazisində Azıq mağarasında aparılan qazıntılar həqiqətən də o dövrdə tapılan ən qədim insan artefaktı, insana aid fosil qalıntılar. Yəni Azərbaycanda tapılan ən qədim insana aid əşyalar orada. Bəli. Hal-hazırda bildiyimiz insana aid Azərbaycan ərazisində ən qədim arxeoloji maddi mədəniyyət nümunələri Azıq mağarasına aşkar edilmişdir. Hamının bildiyi, orta məktəblərində hamımızın əzbərə bildiyimiz alt çənə sümüyü, hansı ki biz onu bu gün müxtəlif araşdırmacılar tərəfindən biz onun neandertallara ya da pre-neandertallara aid olduğunu düşünürük. Bunun təxminən yaşı 250-300 min ətrafında dəyərlən tarixləndirilir. O ki qaldı manipula edildiyinə, yəni burada bu gündə ermənilər və digər ingilis, ispan araşdırmacılar tərəfindən də Azıq mağarasında aparılan arxeoloji qazıntılar Sovet dövründəki bizim müəlliflər tərəfindən aparılan arxeoloji qazıntılarla üst-üstə düşür nəticələr və onlar da öz araşdırmalarında, məqalələrində, kitablarında da Azıq çənəsinin erdən əvvəl deməyə miladdan, yəni bu gündən 250-300 min əvvələ tarixləndirilir. Aha. Bizim deməli 6-cı sualımız Qalib Əsədovdandır. Belə bir sual, maraqlı sualdır. Şəki Zaqatala zonasında antik dövrə aid kurqanlar və qəbirlər var. Orada olmusunuzmu sevim olur? Hansı məlumatlar var? Yəni bununla bağlı sizdə hansı məlumatlar var? Tanınmış arxeoloq Nəsim Muxtarovun tapdığı kurqanlardan söhbət gedir. Bugünkü arxeoloji tədqiqatlar zamanı bizim zonada iş yaşayış məskənləri harada aşkarlanıb və nə vaxta aiddir? Əvvəla bu sual üçün Qalib müəllimə təşəkkür edir. Hər kəsin bir belə deyək də tarixi köklərinin qədim olması kimi bir marağı vardır. Əsasən arxeologiya da elə bunun üzərinə belə deyək də qurulu bir disiplinlə sahələrdən biridir. Şəki Zaqatala bölgəsinə gəlincə isə mən Nəsim Muxtarovu, Nəsim müəllimi çox yaxından tanıyıram. Onunla bərabər həmin Fazil kəndindəki qazıntılarda iştirak etmişəm. Bu gün artıq Nəsim müəllim aramızda yoxdur. Dünyasını dəyişmişdir. Həmin onun apardığı kurqanlar əsasən erdən əvvəl 1-ci minilliyə aid edilir. Skif sakların maddi mədəniyyət nümunələri kimi dəyərləndirilmişdir. Ən qədim abidələrə gəlincə o bölgədə, indi Şəki-Zaqatala bölgəsinə girməsə də, amma Qəbələ Şəki-Zaqatala bölgəsinə yaxın olduğu üçün Qəbələdəki arxeoloji qazıntılar erdən əvvəl 4-cü minliyə qədər gedib çıxır. Bizim arxeoloji elmində Azərbaycan üçün bildiyimiz Leyla Təpə mədəniyyətinin izləri də aeroport qazıntıları inşaatı zamanı həyata keçirilən arxeoloji tədqiqatlar zamanı həmin Qəbələ ərazisində erdən əvvəl 4-cü minliyə tarixləndirilən qala yeri, qala yaşayış yeri abidəsində aşkara çıxarılmışdı. Yəni 4-cü minliyə qədər gedib çıxdı. Amma o bölgədə, şimal bölgəsində bu gün bir çox paleolit dövrü çalışanları tərəfindən daha qədimə gedib çıxan daş materiallar aşkar edildiyi düşünülür. Bunların nəticələrini önümüzdəki illərdə bilmiş olacaq, yayınlanmış olacaq. O günə qədər, yəni bu tarixləri, o nəticələrə qədər deyə bilərəm ki, Şəki-Zaqatala Qəbələ bölgəsindəki ilk yaşayış yerləri. Hə, bir də bunu da qeyd edeyim, burada bir düzətmə ehtiyacı hiss elədim. Yaşayış yeri ilə qədim insan tapıntılar arasında fərq var. Fərq ondadır ki, yaşayış yeri o deməkdir, yəni məskunlaşmadan söhbət gedirsə, bu məskunlaşma Azərbaycan ərazisində bugün. Mürtəzə açım qeyd edeyim ki, arxeologiyada sabit rəqəm yoxdur, sabit bilgi yoxdur, hər zaman aparılan dəyişir, qazıntılar nəticəsində dəyişir. Amma yəni Azərbaycan arasında məskunlaşma, yəni kəndləşmə əsasən erdən əvvəl 6-cı minillərə təsadüf eləyir. Bu gün indi mənim maraqlıdır bu sual. Şəki-Zaqatala zonasında bu gün hansısa bir araşdırmalar aparılır mı? Bəli, bəli. Bu gün boyu orada bir arxeoloji qrup
Hətta bu il Zaur Həsənovun başçılığı ilə Şəki bölgəsində həmin Nəsim Muxtarovun arxeoloji qazıntılarının davamı olaraq Qazaxıstandan olan mütəxəssis arxeoloqlar bərabər qazıntılar aparılmaqdadır. Aydın, çox sağ olun. 7-ci sualım isə Elton İsmail adlı izləyicimizdəndir. Belə bir maraqlı sualım var. Qazıntı zamanı tapılan hər hansı əşyanın ora şüurlu şəkildə qoyulduğu, yoxsa təsadüfən orada olduğu təyin edə bilirsinizmi? Əgər təyin edə bilirsinizsə, hansı mexanizmlə bunu edirsiniz? Yəni, konkret olaraq demək istəyir ki, tapılan hər hansısa bir qədim əşya, orada belə deyək də kimsə tərəfindən tanınmaq üçün, hansısa bir səsküyə sahib olmaq üçün öz tərəfindən qoyulub sonradan tapılmış kimi təqdim oluna bilərmi? Bunu bu şəkildə cavablandıra bilərik. Əslində, sualın şeyi budur. Yəni, birinci mənası budur. Yəni, tapılan şeylər artifaktlar mı, yoxsa geofaktlar mı? Əlbəttə ki, bunu artıq, çünki arxeologiyanın müasir elm kimi 150 il yaşı olduğuna görə burada müxtəlif texnikalar, müxtəlif metodlar, mexanizmlar həyata keçirilir. Qazıntılar, yəni gözə yarı şəkildə aparılmır. Çox xırda materiallara qədər, analizlərlə, laboratoriya şəraitində aparılan nəticə analizlərlə biz bunların əlbəttə ki, artifakt olduğunu və hansı dövrə tarixləndirini öyrənə bilirik. Amma o sualın ikinci hissəsində ki, bu yəni tapılan maddi mədəniyyət nümunələri bilinçli, şüurlu şəkildə oraya qoyulub, yoxsa həqiqətən də o dövrün belə deyim, məhsulu. Çünki tarixdə belə bir şeylər müşahidə olunubdur, hansısa bir araşdırmalar zədə tarixdə? Yəni, əvvəllər belə ola bilərdi. Yenə deyirəm ki, arxeologiyanın ilk ortaya çıxdığı, yəni 19-cu əsrlərdə. Yəni, belə hadisələr çox nadir rast gəlinir. Kimsə tarixini qədimləşdirmək üçün hər hansı bir belə deyək də dırnaqarası qazıntı və yaxud da araşdırma apara bilər. Amma bugün bunları aparılması imkansız dediyim kimi laboratoriya şəraitində və yaxud da bizim bugün ərazidə tətbiq etdiyimiz arxeometrik çalışmalarla, geofizik araşdırmalarla və yaxud da institut dediyimiz bir anlayış var ki, yəni artifaktların qazıntılar zamanı hansı formada, hansı kontekstə çıxdığını çox rahatlıqla görüb, öyrənib, araşdıra bilir. Belə deyək də, tam tapılan hər hansısa bir qədim əşyanı, tam dəqiq şəkildə yaşını, hansı dövrə aid olduğunu müəyyən edə bilir. Əlbəttə, bu barədə heç şübhəmiz olmasın. Hə, şübhəmiz bu mənada ola bilər. Şübhə deyil də, əslində bununla bağlı belə də sualımız ola bilər. Tapılan arxeoloji materiallar, artifaktlar, laboratoriya şəklində dəyərləndirilir, tarixləndirilir. Onların yaşlandırılmasında müəyyən dəyişikliyi ola bilər qədimləşdirilməsi və cavanlaşdırılması. Amma bu çox cüzi miqdarda baş tutan. Bugün çünki laboratoriya şəklində hər cür əlimizə imkan var ki, biz elmin yeni texnologiyası, metodu ilə, epistemoloji yanaşmaları ilə biz bunları dəyərləndirə bilirik. Aydındır. Deməli, 8-ci sualımız, iki oxşar sualı bir yerdə verəcəm. Sadiq Şamilov adlı izləyicimizdən və Instagramda Rahal adlı izləyicimizdən iki oxşar sualı bilmə olan. Sual belədir, deməli, qazıntı zamanı tapılan qalıqların hansı dövrə aid olduğu necə müəyyən edirsiniz? Və arxeologiya ilə bağlı son illər hansı işlər görülüb və qarşıda hansı planlar var? Bu, Sadiq Şamilovun ünvaladığı sualdır. Bir də Rahal adlı izləyicimizdə belə bir sual ünvalayıb ki, radioaktiv üsulla fosilin ya da mineralın yaşı tam olaraq necə məlum olur və nə qədər dəqiq üsuldur bu? Hə, bu çox maraqlı sualdır, çünki hər kəsin artıq bununla bağlı fikri var. Hər kəs demək olar ki, elmlə maraqlanan, populyar elmlə və yaxud da elə məktəb şagirdləri, universitet tələbələri radiokarbon deyə bir anlayışdan xəbərləri vardır. Bu radiokarbon necə ortaya çıxır? Biraz tarixinə baxsaq. Frank Libby deyə bir Chicago Universitetindən mütəxəssis ilk dəfə karbon izotoplarının analizini aparır və karbon 14 dediyimiz bir metod ortaya qoyur. Bu nədir? Canlıların karbon izotoplarının yaşlandırılmasıdır. Libby həmin araşdırmalarına görə, elmə gətirdiyi yenilərə görə 60-cı illərdə Nobel mükafatı da almışdı. Bu metod tapdığı üçün? Əlbəttə, bu karbon 14 mexanizmasını ortaya qoyduğu üçün. Bu tarixləndirmə nədən ibarətdir? Müxtəlif tarixləndirmə metodları vardır. Radioaktiv metodlar deyirik bunlara. Nisbi tarixləndirmə vardı. İndi bugün 50-ci illərdən sonra,
yəni Libinin araşdırmalarından sonra biz artıq mütləq tarixləndirmə dediyimiz metodlarla arxeoloji faktların, yəni daş, sümük, metal, gil, kömür, digər fosillərin, heyvan və insanlara və heyvanlara, bitkilərə aid nümunələrin tarixləndirməsini apara bilirik. Müxtəlif tarixləndirmə metodları var. Hamının bildiyi radiokarbon, karbon 14 tarixləndirilməsi. Təxminən bir də qeyd edeyim ki, bütün dəyərləndirmə eyni yaşları, yəni müxtəlif yaşlandırma metodları var. Məsələn, karbon 14 eradan demək, yəni 50 min qədər yaş verə bilir. Ondan sonra isə müxtəlif tarixləndirmə metodları var. Ən qədim isə, ən qədim də ya da ən yaşlı tarixləndirmə isə potasium argon dediyimiz bir tarixləndirmə metodudur ki, bilirik ki, dünyanın yaşının 4.5 milyard olduğunu bilir. Həmin metodla, potasium argon metodu ilə yaşlandırma, daşın mineralı, mineral olsun, daş olsun, digər çox çeşidli müxtəlif sadəcə bu yaşlanma arxeologiyada deyil, dediyim kimi Libinin araşdırmaları sonradan arxeoloji tədqiqatda cəlb edir. Amma bunu da qeyd eləmək lazımdır ki, arxeologiyada Libinin araşdırmalarından sonra yeni bir cəryan, yeni bir metod gəlir. Bu olur arxometriya. Arxometriya nədir? Laboratoriyada kimyavi və fiziki yollarla, metodlarla arxeoloji materialların analizləridir. Bundan sonra ilk dəfə olaraq arxeoloji qazıntılar sadəcə arxeologlar deyil, müxtəlif disiplin peşəkarları, peşə sahibləri, geofiziklər, bioarxeologlar dediyimiz sahə ortaya çıxır, sonra zooarxeologlar, arxeobotanik kimi peşələr ortaya çıxır və bugün bunlar arxometriya, arxeologiyanın və arxeoloji qazıntıların ayrılmaz tərkib hissəsidir. Yəni, bugün qazıntıları sadəcə arxeologlar deyil, eyni zamanda saydığım müxtəlif elm sahələrindən cəlb olunaraq multidisiplinar bir qrup şəklində arxeoloji qazıntıları aparılır və analiz olunur. Əjdər bəy, mən özümə çox maraqlıdır bu mövzuda. Məsəl üçün, belə deyək də, mən öldüm deyək ki, milyon illərdən sonra, məsələn, bir atıram, 2 milyon ildən sonra arxeoloji qazıntılar zamanı mənim hansısa bir, belə deyək, bir parça sümüyümü tapdılar. O bir parça sümüyü yetərlidirmi mənim hansı xəstəlikdən öldüyüm və yaxud da mənim hansı xüsusiyyətlərə, xüsusiyyət deyəndə, yəni çəki, boy nəzərə tuturam, sahib olduğum və yaxud mən hansısa bir zədədənmi və yaxud hansısa bir xəstəlikdənmi öldüm. O bir parça sümüyü kifayət edirmi bütün bu məlumatlara sahib olmaq? Bu da maraqlı sualdır. Əsasən, populyar elm insanlar, maraqlılar üçün xüsusi olaraq bəlkə izləyicilərimiz arasında onlar vardır. Əvvəla qeyd edəyim ki, keçmişi sadəcə arxeologlar deyil, paleontologlar, zooarxeologlar, arxeobotaniklər, antropologlar araşdırırlar. Bu, multidisiplinar bir sahə olduğuna görə tapılan artefaktların, fosillərin araşdırılması demək olar ki, bugün bizə çox-çox ciddi rəqəmlər, nəticələr, statistikələr çıxır. Və biz bugün hər hansı bir keçmişdə yaşayan insanın, heyvanın, artifaktın nə olduğunu çox dəqiqini öyrənə bilir. Və yaxud da sadəcə bir qeydi, nümunəni göstərərək, sizin dişlərinizin uzundakı o minə diş ucları ilə biz sizin hansı çaydan su içdiyinizi, hansı bölgədən bölgənin heyvanını yediyinizi, hansı xəstəlikdən, yəni patolojisini öyrənə bilirik, qidalanma modellərini öyrənə bilirik. Belə deyək də, yerləşmə və məskunlaşma problemlərini öyrənə bilirik, qohumluq əlaqələrini öyrənə bilirik. Daha əvvəl, misal üçün də, arxeoloji qazıntılar zamanı məzardan çıxan, qəbirdən çıxan iskeletlərin qohumluq əlaqələrini öyrənə bilmirdik. Bugün bioarxeologiya dediyimiz, yəni antropoloji çalışmalarla, paleontropoloji çalışmalarla biz bunların artıq qohumluq əlaqələrini, münasibətlərini, hansı xəstəlikdən öldüklərini və yaralanmalarını, xüsusilə qeyd eləmək istəyirəm, biz artıq bugün bioarxeologiyada, yəni antropoloji çalışmalarda qidalanma problemləri, yaralanma, şiddət kimi xüsusi olaraq qeyd eləməliyəm ki, biz qədim insanların, çünki belə bir nəzəriyyə, belə bir hipotez, belə bir fərziyyə var idi ki,
Tunç dövrünə qədər insanlar arasında bərabərlik və şiddətsiz bir yaşam, yaşayış sürdüyünü düşünürdü. Bu gün isə bəzi xüsusi olaraq yaxın şəkildə aparılan araşdırmalarla qədim insanlar arasında şiddət hallarının rastladığını görürük. Bu şiddət halları nədir? Məsələn, sümüklər üzərindəki qırılma, çıxıq, hadisələrin yaşanılır. Məqalələrin birində belə bir şey oxumuşam Neandertallar haqqında. Belə bir yazı var ki, Neandertalların tapılan fosillərinin böyük əksəriyyəti hansısa bir dərin yaralar, böyük bir ciddi şiddət, hansısa bir, məsələn, bu ola bilər ki, belə bir iddia irəli sürülür. Neandertallar daha çox ovçuluqla məşğulluqlar üçün heyvanlar tərəfindən daha çox, məsələn, Homo sapiens qədər ağıllı bir ov alət düzəldə bilmir. Heyvana daha yaxın ovlaması daha yaxın idi. Və bu tapılan fosillərin çoxu şiddətə məruz qalmış, yəni ölmüş Neandertalların fosillərinin çoxu şiddətə məruz qalmış. Ciddi qırıqlar, sınıqlar üzərində sonra, yəni ölmüş Neandertallardır. Yəni bunlar dəqiqdirmi? Yəni bu araşdırmaları dəqiqləşdirə bilirik mi biz? Aydındır bu. Sualın əslində məzmunu bundan ibarətdir ki, sualın iki dənə əslində bir hissəsi var. Birincisi Neandertallar mı yoxsa Homo sapienslər ağıllıdır? Ağıllı deyəndə nəyə nəzər tutulur? Ağıl əslində bunu nəzər tutur. Yaşayış üçün, həyat üçün lazım olan texnikanın, metodun əldə edilməsidir. Qeyd eləmək lazımdır ki, əslində Neandertallar Homo sapienslərdən heç cür geridə qalmadı. Niyə? Bu hardan bilirik? Sənət onlarda da inkişaf etmişdi. Çünki mağara, hətta ilk olaraq sənət mağara qayaüstü rəsimləri, mağara rəsimlərini hamınızı çox yaxşı bilirsiniz. Ondan başqa musiqi alətlərinə sahib idilər. Bəli. Ondan başqa mən də bu gün üzərində çalışıram daş texnologiyasına. Levelodis dediyimiz texnologiyaya sahib oldular. Hətta muncuqlar da tapılar sümlərdə. Yəni, müxtəlif bəzəyə əşyalar. Ondan başqa, məsələn, Şanidarda, Şimali İraqda bir Neandertallara aid bir mağaradır. Orada, məsəl üçün, yaralanmadan sonra insanın bir il və müəyyən müddətdə yaşadığını, yəni yaralanma onun sağalması üçün, tibbi müdaxilə deməyə, qədim yolla, metodlarla o insanın sağalması üçün müəyyən müdaxilələr etdiyini bilirik. Hətta o dərəcədə dəyişir. O dərəcədə yəni bilirik. Xüsus bununla bağlı, əslində bu geniş bir mövzudur, bununla bağlı, Neandertallarla bağlı mən təklif edirəm ki, Yaşım Elm platformasına Neandertallar və onların ətraf mühitləri və münasibətləri barədə seminar da təşkil eləmək olar. O ki, qaldı şiddətə, belə düşünürük ki, qədim dövrdə əlbəttə şiddət, amma şiddət deyilə nəyi nəzərdə tutursunuz? Çünki bir də bu nəzəri arxeologiya... Kimi qadıyorlar şiddəti yox. Yəni, şiddət deyilə nəyi nəzərdə tutursunuz? Çünki arxeologiya, yəni arxeologiyada keçmişə bağlı fikirləriniz sizin bugünkü dünya görüşünüzlə bağlıdır. Bu fikrinizi əsasında şiddət deyəndə cinslər arası münasibətlərmi nəzərdə tutursunuz? Ailə arasının münasibətləri, hadisələri mi nəzərdə tutursunuz, yoxsa qruplar arasında, toplum içindəki münasibətləri nəzərdə tutursunuz. O barədə çox detaylı bilgilərə sahib, amma biz iskeletlər üzərində yaralanmalardan insanların şiddətlə bir bağlı nümunələrinə rast gəlirik. Amma bu şiddət dediyim kimi, əgər siz şiddət qabalıq, vəhşiliyi, qorxunu, yansılacaq şəkildə əmək aləti deməyəm, müxtəlif heykəllərində və yaxud da duvar rəsimlərində, mağara sənətində, məsələn, öküzün, yəni gücü simbolizə edən heyvanların təsvirini nəzərdə tutursunuzsa, o zaman o da bir şiddətdir. Çünki gücü simbolizə edir, gücü argumentləşdirir. Bu mənada, yəni sualınıza tam dəqiq cavab verə bilməsək də, amma əlbəttə ki, insan əgər bir canlıdırsa, təbiətin sosial bir sosial parçasıdırsa, bir canlı heyvandırsa, yəni bir heyvan növüdürsə, əlbəttə ki, onlar arasında bir şiddət, bir zərbə qaçılmazdır. 9-cu sual Ramın Musayev adlı izləyicimizdəndir. Belə bir maraqlı sual verib. Arxeologlar nədə razılaşa bilmirlər? Bir-birləri ilə fikir ayrılığı varmı? Varsa əsasən nədədir? Hansı məsələlərdir? Hə, gəlin icazə verirsə, mən bu suala biraz ətraflı cavab verim. Çünki məsələ bundadır ki, arxeologiya bayaq dediyim kimi, az əvvəl dediyim kimi, biraz ideoloji məsələdir. Nə mənalı ideoloji? Həm siyasi ideoloji məsələdir, eyni zamanda insanların dünya görüşü ilə bağlı bir məsələdir. Çünki siz tapdığınız hər hansı bir artifakti, maddi mədəniyyət nümunələrini dünya görüşünüzə, mental dəyərlərinizə görə
siyasi dəyərlərinizə görə izah edirsiniz, şərh edirsiniz. Arxeoloqlar arasında, əlbəttə bütün elm sahələri kimi, arxeoloqlar arasında da böyük mübahisə obyektləri razılaşa bilmədikləri razılaşma bir çox mövzular vardır. Məsələn, mən bu gün üzərində işlədiyim nəzəri arxeologiyanın mövzularından biri tutaq ki, belə deyə, dövrləşmə ilə bağlı problemlər, terminologiya ilə bağlı problemlər. Qədim insanların belə qədim insan sözünü mən çox sevmirəm işlətməyi, amma yəni daha əvvəl yaşayan insanların həyat fəlsəfəsi ilə bağlı məsələlərdə razılaşa bilmirlər. Bu adlandırma ilə, tarixləndirmə ilə bağlı. Bizim arxeoloqlar əgər Ramin bəyin sualı birbaşa Azərbaycan arxeologiyası və Azərbaycan arxeoloqla bağlıdırsa, bir neçə nümunə göstərə bilərəm ki, misal üçün, Azərbaycanda ilk neolit, yəni son neolit dediyimiz dövrə aid abidə Naxçıvanda kültəbə daş yer edilmişdir. Osman Həbibullayev 1960-cı illərdə, 50-ci illərin sonlarında Naxçıvanda Kültəpədə ilk dəfə neolit abidəsi, neolit təbəqəsi qeyd edilir. 1950-ci, 59-cu ilin kitabında Osman Həbibullayev qeyd edir ki, yəni 20 Kültəpə bu gün ayaqda qalmasa da, amma tapılan dövrdə, araşdırılan dövrlərdə 22 metr yüksəkliyə sahib bir təpə idi. Maddi mədəniyyət nümunələri barındıran bir təpə idi. Onun alt təbəqəsi 1A və 1B mərhələlərini, bilirsiniz də, arxeologiyada qazıntılar zaman stratigrafiyalar müəyyən edilir. Bu, horizont dediyimiz mədəni təbəqələr qeyd olunur. Birinci təbəqədə qeyd edilir ki, burada neolit mədəniyyət olub. Mədəniyyətdir. Neolit dövrünün artefaktları aşkar edilmişdir. Çünki həm memarlığı olaraq, bugün baxdığımızda, bugün neolit dediyimiz şeyin bütün ornamentləri həmin Kültəpənin birinci qatında görünür. Osman müəllim qeyd edir ki, burada neolit təbəqəsi var. Lakin 82-ci ildə yayınladığı ikinci kitabında isə birinci təbəqəni neolit deyil, enolit dediyimiz misdaş dövrü hamımızı bilir. Amma dünya ədəbiyyatında kalkolit, xalkolit dedikləri bir dövr var ki, yəni neolitin sonrakı, neolitdən sonrakı dövrdür. Osman müəllim bunu 82-ci il kitabında neolit deyil, enolit olaraq qeyd edir. Bugün Azərbaycan arxeologiyası, xüsusilə daş dövrü, yəni prehistoriya dövrü mütəxəssislər arasında bu terminoloji problem yaşanır. Bəziləri həmin abidələrə, həmin dövrün tapıntılarına, arxeoloji faktlara, artefaktlara neolit deyərkən, bəziləri isə buna xalkolit və yaxud da enolit deməkdədir. Onun səbəbini izah edin. Bayaqları bir sual qalmamışdı ki, manipulasiyalar, yəni necə olunur? Sovet SSR arxeologiyasının, qərb arxeologiyasının. Bilirsiniz də, bütün elm sahələrində olduğu kimi SSR arxeologiyasının da, qərb arxeologiyasının müəyyən terminoloji və xronoloji mənada dəyişikliyi vardır. Əsasən, SSR dövrü arxeologiyasında enolit, nədənsə enolit və ya xalkolit mədəniyyəti, abidələri önə çıxarılırdı. Neolit isə qərb arxeologiyasında daha çox işlənilirdi, araşdırılırdı. Yəni, bunun səbəblərindən biri, neolit dediyimiz şey ilk istehsal təsərrüfatlarının, yəni ev inşa etmə, yuvarlaq olsun, düzbucaqlı olsun, bu şəkildə evlərin inşa edildi, heyvanların və bitkilərin əhəlləşdirildi. Bir mədəniyyət dediyimiz, əslində burada da bir mörtəzə açım qeyd edeyim ki, mədəniyyətlə kültürü, yəni sivilizasiya ilə kalçarı, yəni civilization ilə kalçarı ayırmamız lazımdır. Mədəniyyət başqa bir məna ifadə edir. Dünya arxeologiyasının mədəniyyət yerinə əsasən kalçar, türklər kültür deyirlər. Bizim dilimizdə mən deyərim, kultur dediklərimiz bir anlayışı ifadə edir. Sovet arxeologiyasında enolit, xalkolit kulturu daha çox maraq göstərirdi. Bunun da səbəbindən bir dənəsi ondan ibarətdir ki, Karl Marx'ın tarix anlayışına görə, tarix konsepsiyasına görə insan cəmiyyəti düz şəkildə inkişaf etmişdi. Bunun kollaps dediyim düşmələri olmuşdur, amma çox xırda. Ümumilikdə isə düz xətt üzrə inkişaf edir.
Və Karl Marx-dan sonra Sovet arxeologiyasını ən çox təsirləndirən şəxslərdən biri özü də sosialist olan Gordon Childdır. Gordon Child iddia eləyir ki, onun tərifinə görə müxtəlif dövrləri adlandırmışdır. Neolit nədir? Xalkolit nədir? Ondan sonra Tunç dövrü nədir? Neolit sözünü, yəni Gordon Child Neoliti inqilab olaraq adlandırır. Çünki ilk dəfə insanlar deyə təbiətdən aldıqları hazır məhsulları artıq production, istehsal eləməyə başlayır və ona görə də bu insan cəmiyyətində inqilab olaraq dəyərləndirilir. Xalkolit, yəni enolit dediyi isə misin ortaya çıxması ilə bir neçə arlamet var enolit dediyimiz şeyin. Mis var, boyalı qablar var ki, və yaxud da qadın fiqurların daha çox ortaya çıxdığı. Həmin bu kompleksində düşünəndə buna xalkolit və yaxud da enolit deyib, digərlərinizə, yəni bu arlamentdən olmadığısa neolit demişdir. Amma bu gün biz bilirik ki, baxın, bayaq əvvəl də dedim sizə, arxeologiya sabit bir fikir yoxdur, tez-tez dəyişən bir nəticələr əldə edirik. Bundan ibarətdir ki, neolit dediyimiz şeydə bu gün neolit abidələrində mis də ələ keçirilir, boyalı keramika da ələ keçirilir və çoxlu sayda qadın, heykəl və fiqurlar ələ keçirilir. Bunlar təxminən yaşlandırılması erdən əvvəl 6-cı minilikdən üzü o tərəfədir. Xalkolit, enolit dediyimiz isə 6-cı minilikin bu tərəfindədir. Yəni, bundan yola çıxaraq görürük ki, arxeologiyada nəzəriyyələr çox-çox ciddi rol oynayır. Bu, sizin ictimai, siyasi dünya görüşünüzdən bağlı. Ramin bəyin sualı cavab olaraq bir daha qeyd edirəm ki, bugün bizim də terminologiyada, xronologiyada alimlər arasında, arxeologiyalar arasında müəyyən fikir ayrılıqları var. Razıq edilmədiyimiz fikirlər var. Var. Növbəti sualımız maraqlı sualdır. Leyla Babazadə adlı izləyicimizdən. Belə bir sual ki, Azərbaycanda arxeologiya institutunun yaxud universitetlərinin, arxeologiya kafedralarının və Avropa və Uzaq Şərqin aparıcı elm institutları ilə eyni səviyyədə araşdırma aparması üçün nə lazımdır? Arxasında belə bir sual var ki, və nə qədər zaman lazımdır? Burada məncə zaman sözü yox idi, Üzeyir sağ olsun, burada xırda düzəliş edib. Sual belə ki, nə qədər lazımdır? Yəni, nə qədər lazımdır? Üzeyir xahiş edirəm, izləyicilərimizin sualını düzəliş edirəm, olduğu kimi müəllim bizə. Bu da çox maraqlı sualdır, Leyla xanıma təşəkkür edirəm. Əsas o nə qədər lazımdır hissəsini cavablandırasın? Bana gəlin belə cavab verək. Arxeologiya əvvəla 3 tarixi mərhələdən keçmişdir. Birinci mərhələsi Avropada 19-cu əsrdə muzeylər qurulur. Muzeyləri doldurmaq üçün əsərlərə ehtiyacınız var. Bu yaxınlarda məqaləm yayınlanacaqdır. İzləyicilər istəsə ona akademik bir məqalə olacaqdır. İzləyicilər istəsə onu oxuyub incələyə bilərlərdir. Burada ətrafda izah etmişəm onları. Kolleksiyacılıq, kolleksiyacılıq arxeologiya, yəni materialın toplanması, bilirsiniz də bu, az əvvəl də bir sual vardı səhv eləmirəmsə, bu Morganın araşdırmalarının Fransaya aparılması. Avropada muzeylər inşa edir və bu muzeyləri doldurmaq lazım. Bu muzeyləri kim doldura bilər? Axtarış aparan, sonra bunlar arxeolog atmalıdır, çünki bir disiplin olur, bir istiqamət alır. Buna deyə bilərik, muzeyçilik, muzey arxeologiyası ya da kolleksiyacılıq arxeologiyası. İkinci aşama isə, mərhələ isə 19-cu sonundan 20-ci əsrin 50-ci ilə və 1-ci dünya müharibəsindən sonra imperiyalar, Osmanlı, Avstriya-Macaristan, Çar Rusiyası imperiyalar kimi yıxılandan sonra milli dövlətlər, xırda dövlətlər yaranmağa başlayır. Əlbəttə ki, hər bir etnos, hər bir xalq, hər bir millət özün tarixi ilə fəxr eləməlidir. Bu tarixin qədimliyi ilə fəxr eləməlidir. Bu sahəni ən yaxşı öyrənən, ən yaxşı ortaya qoyan sahələrdən biri də, elm sahələrindən biri də arxeologiyadır. Ona görə də arxeologiyaya bir ehtiyac yarandı. Və qeyd edəyim ki, Hitler şəxsən özü arxeoloji qazıntılara nəzarət edirdi. Atatürk bütün Anadolu ərazisindəki arxeoloji qazıntılara nəzarət edir. Hətta bir neçə mütəxəssisin Avropada təhsil alıb dönməsi üçün şərait yaratmışdı. Həmin bu dövr 1950-ci ilə qədər arxeologiyada millətçilik arxeologiyası kimi dəyərləndirə bilərik. Sonra 1950-ci illərindən sonra arxeologiyada yeni bir
cəryan, yeni bir mərhələ başlayır. Bu ən önəmli mərhələdir. Bugünkü arxeologiyanın bütün epistemolojik olaraq, fəlsəfi olaraq metod və texnikasının ortaya qoyulduğu bir mərhələdir. Çünki arxeologiya yeni bir nəfəs gəlir. Arxeologiyada artıq mütləq az öncə bəhs etdiyimiz mütləq dəyərləndirmə, tarixləndirmə kimi araşdırmalar ortaya çıxır. 50-ci illərdən sonra arxeologiyada yeni nəzəriyyələr ortaya çıxır. Qeyd etdiyim kimi arxometriyanın, yəni mütləq dəyərləndirmə, kimyəvi və fiziki araşdırmaların arxeologiyada tətbiq edilməsi ilə arxeologiyada yeni bir mərhələ başlanılır. Və bu gün arxeologiyanın ayrılmaz tərkib hissəsi olan arxometriya Qərb arxeologiyasında, xüsusilə Avropa, Amerika, Yaponiya, Koreya, Türkiyəni də qeyd edə bilərik, çox ciddi araşdırmalar aparılır. Bu ciddi araşdırmalar bayaq qeyd edildiyimiz kimi sümüklər, gil materiallar, daş materiallar, memarlıq nümunələri, kərpiclər, yəni arxeoloji qazıntılarını ələ keçirən bütün hər şeyin araşdırılması, detaylı laboratoriya şeyin araşdırılması prosesi davam edir. Bunu bu mənada bizim təəssüflə qeyd etməyimiz lazımdır ki, biz bu sahədə biraz geri qalırıq dünya arxeologiyasına yarışda. Suala Üzeyrin düzəltdiyi hissəni əsas mən istəyirəm. Çünki qeyd edeyim ki, yəni, Üzeyrin də burada göz düzəltmək üçün zaman yazmalı. Bunu da qeyd edim. Bizim əsasən arxeologiya məktəbimiz tarix konsepsiyası üzərində qurulandı. Tarix çıxışlı arxeologlar, tarix çıxışlı mütəxəssislər, bakalavr, magistr məzunları arxeoloji təhsil alırdı və arxeoloji davam edirdi. Bu gün isə arxeologiyada, yəni dediyim ki, 50-ci illərdən bu yana, 80-ci illərdən, 90-cı illərdən bu yana arxeologiya tarix mərkəzi, yəni tarix konsepsiyalı mərkəzi deyildir. Özü ayrılıqda müstəqil bir elm sahəsidir. Tarix konsepsiyası ilə tamamilə tərs düşür bəzi mənalarda, bəzi nöqtələrdə. O mənada Azərbaycan arxeologiyasının dünya arxeologiyası ilə yarışması üçün, dünya arxeoloji metodlarının tətbiq edilməsi üçün bu gün bizim arxeometriya sahəsində mütəxəssislərin yetişdirilməsinə ehtiyac vardır. Bakalavr səviyyəsində, magistr səviyyəsində və doktorantura səviyyəsində. Çünki ölkəmizdə arxeometriya sahəsində, yəni o dediyiniz karbon 14 dəyərləndirilməsi olsun, tarixləndirilməsi olsun, geofizik araşdırmaları olsun, ondan sonra arxeometrik araşdırmalar olsun. Bu bizim ölkədə yəni ciddi bir məktəbə sahib olmadığı üçün ehtiyac vardır ki, biz uzaq şərq, Yaponiyada, Koreyada, Türkiyənin özündə, yəni qərbdə, Türkiyənin özündə, Avropada, Amerikada bunun təhsilini alıb, bunun təcrübəsini görüb Azərbaycanda multidisiplinar bir şəraitdə araşdırma apararaq arxeometriyanın tətbiq edilməsi ilə dünya arxeologiyasının bir tərkib hissəsi olur. Bunun o ki qaldı sualın ən ana hissəsinə. Orada bilirsiniz, mütəxəssis yetişdirmək həm zaman olaraq, həm də maddi olaraq çox çətin və ciddi bir prosesdir. Hər bir hesablasanız, yəni bu əgər bir mütəxəssisin yetişdirilməsi üçün nəzərə alsaq ki, arxeometriyada tutaq ki, zooarxeologiya, arxeobotanika, geoarxeologiya və yaxud da daş texnologiyasının öyrənilməsi. Çünki daş texnologiyası mən bu gün üzərində çalışıram. Misal üçün, onun biz kimya, az əvvəl sizə göstərdiyimiz obsidiyan olsun, çaxmaqdaşın, bunun kimyasal, kimyavi analizlərini aparırlar. Bu analizlərin biz bugün ölkəmizdə bu analizi aparmamız imkansızdır. Bizdə o cür laboratoriya şəraitləri varmı? Əlbəttə ki, yoxdur. Biz bunları yalnız və yalnız ölkə xaricində müxtəlif ölkələrlə apardığımız qarşılıqlı beynəlxalq arxeoloji ekspedisiyaların tərkib hissəsi olaraq biz bu materialları dünya müxtəlif ölkələrində analizlərini apara bilirik. Əcdəbə, mənə bir sual maraqlıdır.
yerli yox, xaricdən, məsələn, Avropadan, Qərbdən və yaxud Uzaq Şərqdən hansısa bir arxeoloqlar Azərbaycanda bir araşdırma üçün gəliblərmi? Yəni belə bir araşdırma var. Əlbəttə, bu çox kifayət qədər ölkəmizdə. Və hansı mövzu üzərində, hansı istiqamətdə? Müxtəlif sahələr üzrə, müxtəlif dövrlər üzrə. Bilirsiniz, arxeologiya da sadə dövrlər deyil, həm də problemlər üzərində araşdırmalar. Əsasən bu gün arxeologiya fokuslandığı mövzular dövrlər, tarixləşmə deyil, ən əsası problem üzərinə fokuslanmışdılar. Onlar Azərbaycanda, Yaponiyadan, məsələn, mənim iştirak edim, Fransadan, Almaniyadan, Türkiyədən, dünya müxtəlif ölkələrində ona yaxın Azərbaycanda, onun üzərində ona yaxın Azərbaycanda beynəlxalq arxeoloji araşdırmalar aparılır. Amma mən bunu bir vətəndaş olaraq, bir Azərbaycan arxeologiyasına canı yanan bir şəxs olaraq və ya dünya arxeologiyasının bir tərkib parçası olaraq görmək istədiyim üçün hesab edirəm ki, Azərbaycanda beynəlxalq ekspedisiyaların, arxeoloqların cəlb edilməsi vacibli şərtdir. Lakin bunun yanında biz bayaq saydığım arxeometri sahədə, yəni detaylı arxeoloji qazıntıların aparılması üçün, analizlərin, laboratoriyada analizlərin aparılması üçün bizim özümüzün bu sahələr üzrə mütəxəssis yetişdirməmiz şərtdir. Bu gün hətta qaçılmaz bir hala gəlib çatmışdı. Çünki bilirsiniz də elm raket istiqaməti ilə sürəti ilə inkişaf etdiyinə görə, yəni hər keçən gün bizim itirdiyimiz, geri qaldığımız anlamına gəlir. Maksimum şəkildə bizim arxeologiya sahəsində saydığımız sahələr üzrə bu əsasən 4 daş olsun, sümük olsun, gil olsun, ondan başqa memarlıq nümunələrinin analizlərinin aparılması üçün bizim mütəxəssis yetişdirməmiz şərtdir. Yəni paralel xarici mütəxəssislərlə paralel düşünmək. Baxın, bu nümunə verin. Türkiyədə bunun çox yaxşı nümunəsi vardır. Türkiyədə Azərbaycan kimi, yaxın şərqin digər ölkələri kimi xarici arxeoloqlar mütəxəssislər tərəfindən dırnaq arası bizə işğal edilmişdir daha əvvəl. Amma Türkiyə arxeologiyasının inkişaf etmiş, məsəl üçün, bugün biz bilirik ki, Türkiyə arxeologiyası, dünya arxeologiyasının ilk 10-luğuna, ilk 20-liyinə girən bir yerə gəlib çatmışdır. Bunun ən böyük səbəblərindən biri, Mehmet Özdoğan qeyd elədiyi kimi, qeyd edir ki, biz xaricdən gələn arxeologların yanında çalışmadıq. Xaricdən gələn arxeologlarla bərabər çalışdıq. Yəni, onlar bir təpədə, bir höyükdə çalışarkən biz başqa təpələrdə, höyüklərdə çalışdıq. Belə bir ortamda, belə bir şəraitdə paralel olaraq rəqabətin yarandığı bir dünyada siz əlbəttə ki, tutduğunuz disiplini inkişaf etdirib irəli götürə biləcəksiniz. Əjdər bəy, mənə bir şey də maraqlıdır. Bildiyimiz kimi, Azərbaycan, bugünkü Azərbaycan ərazisi bir çox qədim insanların məskəni olub da. Yəni, sizcə bu qədim insanlar Azərbaycan ərazisində yetərincə araşdırılıbmı? Yəni, biz Azərbaycanda yaşayan qədim insanlar yetərincə araşdırmışmı? Bu haqda yetərincə məlumata sahibmi biz? Bu sual da çox maraqlı sualdır. Bilirsiniz, bayaqlar qeyd edirəm arxeoloji nəzəriyyələr. Difüzyonizm deyə bir nəzəriyyə var ki, arxeologiyada, dediyim, milliyyətçilik arxeologiyasından, belə də irqçilik arxeologiyasının, imperialist arxeologiyasının belə bir fikirləri var idi. Onlar əsasən belə düşünürlər ki, bir mədəniyyət bir yerdən çıxıb başqa yerlərə yayılıb dağılmışlardır. Xüsusilə mənim də üzərində çalışdığım dövr, neolit dövrü ilə bağlı çoxlu nəzəriyyələr, fərziyyələr, hipotezlər var. Bunlardan biri odur ki, neolit dediyimiz bir neolit, neolitik paket dedikləri bir anlayış var ki, yəni əhəlləşdirilmə, heyvanların bitkilərin əhəlləşdirilməsi və kənd yaşayış tərzinə keçirilməsi kimi böyük bir mədəniyyət, inqilab kimi dəyərləndirilən bir mədəniyyət yaxın şərqin bərəkətli Aypara dedikləri bölgədən çıxıb, yəni bu bərəkətli Aypara dedikləri bölgə haradır? Suriyə Fələstin, yəni çox tarixi adı ilə, belə deyə də, arxeoloji adı ilə desə Levant bölgəsi, sonra Mezopotamiya bölgəsi və Zagros bölgəsi, İranın şimal qərb bölgəsi, belə bu şəkildə Aypara'ya bənzədiyinə görə biz buradan neolit mədəniyyətlərini çıxıb dünyanın müxtəlif istiqamətlərinə, coğrafiyalarına,
xüsusən də Qafqaza gəldiyini düşünürük. Bu nəzəriyyə uzun müddət 1950-ci ildən bu yana 2000-ci illərə qədər, hətta 2000-ci illərin belə deyək də 2000-ci illərə qədər çox belə deyək ciddi bir rəğbət görürdü. Amma sonradan yerli arxeoloqların araşdırmaları ilə bu nəzəriyyənin yanlış olduğu, tamamilə yanlış olduğunu düşünmür, amma dünyanın müxtəlif ölkələrində, müxtəlif bölgələrində neolit istehsal təsərrüfatının, yəni heyvanları əhəlləşdirilməsinin və yaxud da yerləşik, yəni kənd yaşayışının keçirilməsi prosesinin müxtəlif bölgələrdə, müxtəlif dövrlərdə ortaya çıxdığını bilirik. O ki qaldı, həmin bu dediyim nəzəri fikirləri Azərbaycan arxeologiyasıdır. Azərbaycan qədim yaşayış yerlərini bağlasa, bağlamış olsa, mən qazıntılara 2009-cu ildə başlamışam. Neolit, xalkolit dövrü abidələrində müxtəlif Fransız, Alman, Yapon, yerli mütəxəssislərlə çalışmışam. Biz belə öyrənirdik, belə öyrədilirlərdi, belə eşidirdik ki, bu gün də bu fikir öz hökmünü qoruyur. Amma mənim də içində olduğum bir çox mütəxəssis arxeoloq var ki, bu fikrin əksinə, bu fikirlərdir. Yaxın şərqdə neolit mədəniyyətləri həm qərbə tərəf, yəni Anadolu üzərindən Balkan və Avropaya yayılmışdır. Bir qrupu isə şərqə tərəf, Anadolunun şərqinə, İran, Qafqaz və Orta Asiyaya tərəf gelib çıxmışdır. O ki, qaldı sizin sualınızı qədim insanlar Azərbaycan üzərində. Çox yaxşı faktı qeyd elədiniz. Floraya, faunaya sahib olan bölgələrdə nəzərə alsaq ki, paleolit dövründən etibarən Azərbaycanda ən azından 200-350 min il əvvəldən 250 mindən bu yana, 350 mindən bu yana Azərbaycanda hətta 250 min azıq çənəsi üzərindən deyirəm ki, ən qədimi. Amma bu gün damcılı ondan sonra daha qədimə gedib 1 milyona 2 milyona yaşı çıxan Dmanisi'dəki 5 hominid qrupuna aid kəllə fosillərinin tapılması, ondan başqa Azərbaycan müxtəlif yerinə 1 milyona tarixləndirilən müxtəlif artefaktların aşkar edilməsi artefakta əsaslanaraq deyə bilərik ki, bura Qafqaz ta qədim zamanlardan, yəni 1 milyon, 2 milyon çox dəqiqliklə deyə bilməsəydi, ən azından bu 1 milyon civarında insanların hominid dediyimiz insan tipli canlıların burada yaşadığını bilirik. İndi sual olunur. Əgər mağaralarda, qayalıq sığınacaqlarda və yaxud da ovalarda yaşayan canlılar floraya, zəngin floraya, faunaya sahib idilərsə və bunlar arasında, çünki bilirik ki, biz böyük qruplar halında yaşamış insan məskənlər də vardır, mağaralar vardır, qayalıq sığınacaq vardır. Necə olur ki, sual olur ki, neolit dediyimiz bir mədəniyyət, yəni məskunlaşma və əhəlləşmə dediyimiz bir proses, 100 min illərdir burada yaşayan insanlar bu prosesə birbaşa qoşula bilməmişlərdir. Tam tərsi, başqa bir ölkədən, başqa bir coğrafiyadan gəlmişlərdir. Nə qədər məntiqlidir? Sual bu olmalıdır. Yəni, böyük bir mədəniyyətdir, inqilab kimi dəyərləndirən neolit mədəniyyətinə niyə bu insanlar özləri keçə bilməmişlərdir? Yəni, siz ən azından belə düşünün, 100 min, 200 min, 300 min, 500 min, 1 milyon ildir. Müxtəlif, mən xəritə göstərəm, xahiş edirəm onu qeyd edirsiniz. Qafqazda yaşayan, Qafqazdakı paleolit düşərgələri, mağaralar olsun, qayalıq sığınacaqlar olsun, o xəritəyə baxdığınızda görəcəksiniz ki, müxtəlif bölgələr, həm Şimalı Qafqazda, həm Cənubi Qafqazda çox müxtəlif və çoxlu insana aid düşərgələr aşkar edilmişdir. Dolayısıyla bu ekosistemə sahib olan və bu canlıların ekosistemi yaşadığı bir mərhələdə əlbəttə ki, insanlar burada uzun müddət yaşayıblar, fəaliyyət göstəriblər və bütün prosesləri, əlbəttə ki, coğrafiya arasında əlaqələr, münasibətlər olmuşdur. Amma, yəni,
O mənim əsasən üzərində durmaq istədim. Neolit dedikləri mədəniyyətin, yəni məskunlaşma və əhəlləşdirmə kimi proseslərə, yəni mənim də içində daxil olduğum qrup düşünür ki, bu insanlar həqiqətən də neolit prosesini bir mənalı olaraq tamamilə özləri həyata keçirməsələr də, amma böyük əksəriyyətinə özləri sahib olmuşlardır. Əcdəb bəy, bugünkü bölümümüzün adı yer altında keçmişimiz olduğu üçün mən istəyirəm təkamül nəzəriyyəsindən biraz danışaq. Təkamül nəzəriyyəsini inkar edən bir qrup şəxslər tərəfindən iddia olunur ki, tapılmış hansı ki o insana aid fosillər, muzeylərdə nümayiş olunan fosillər hamısı saxtadır. Yəni insana aid milyonlarla yaşı olan heç bir fosil tapılmayıb, onların hamısı nümayiş olunmaq üçün bir qrup şəxslər tərəfindən hazırlanmış, muzeylərə təqdim olunmuş fosillərdir. Bunların dəqiqliyi ilə bağlı bizim əlimizdə hansı tutarlı məlumatlar var? Yəni bu fosillər muzeylərdə nümayiş olmuş milyonlarla yaşında insan fosilləri nə dərəcədə dəqiqdir? Çox gözəl. Bu suala biraz ətraflı cavab vermək istəyirəm. Əvvəla təkamülə qarşı olan insanlar bu günə qədər heç bir laboratoriya, araşdırma mərkəzinə girib hər hansı bir fosil qalıntılarına, insan sümüklərinə və yaxud da genetik çalışmalara daxil olmamışlardır. Bilirsiniz, elmin önü açıqdır və o hər kəs üçün araşdırma aparmaq fürsəti tanıyır. Əgər bu qədər ciddi olub təkamülə qarşı çıxdıqlarını iddia edirlərsə, o zaman buyursunlar həm arxeoloji araşdırmalara, həm də antropoloji çalışmalara, bioloji, kimyavi araşdırmalara daxil olub iddialarını sübut eləsinlər. Bilirsiniz, elmin əsas prinsiplərindən biri budur. Tez, antitez və sintez yolu ilə nəticəyə bağlayırıq. Təkamül qarşıda olan insanların heç birinin antitezini, ciddi bir antitezi olduğunu görmədi. Hətta. Devam edin. Kəsərsən, kəsər onu, qardaşım, danış. Hə. Antitezin, ciddi bir antitezə sahib olduqlarını görmədi. O ki, qaldı insan fosillərinin qədimliyinə yaşlandırılmasına bayaq saydıq. Ən bəsitindən karbon 14 və yaxud da posadium argon metodları ilə biz insan fosilləri yaşamını müəyyən eləyə bilərik. İnsan sümükləri üzərində araşdırma apara bilir, onların yaşlarını təyin eləyə bilir. Yəni, qeyd edeyim ki, bəzilərini çox sual edir ki, bu yaşlandırmaları siz yaşlandırmaya nə qədər güvənə bilirsiniz? Bunu qeyd edeyim ki, deməli, elmdə belə bir əsas hədəf prinsiplərindən biri bir tezin bir neçə dəfə test edilməsi mütləq şəkildə bu aparılır. Yəni siz bir analizi sadəcə bir laboratoriyada aparmırsınız. Bir neçə laboratoriyada aparırsınız, sonda nəticəyə gedirsiniz. Əgər sizin bu nəticələrə qarşı şübhəniz varsa, buyurursanız, gedərsiniz, o materialı alarsınız, siz özünüz o incələməni apararsınız. Yox, təkamül nəzəriyyəsinə qarşı çıxanların hələ indiyə qədər belə bir araşdırma apardığını görmədi. Yəni, istəyən gedib muzeydən hansısa bir iddia olunur ki, milyonlara yaşı var. İstəyən muzeyə əgər araşdırmaların, test edilən araşdırmaların metoduna şübhə edirlərsə, buyursunlar gitsin, həm araşdırmanı özü ilə tanış olsunlar və yaxud da özləri bu sahəyə yönəlib birbaşa mütəxəssis olsunlar. Amma onların işi bu deyil, o çox rahata qaçırlar. Əlbəttə ki, iddia edilir, amma dediyim əsas kimi, tezin antitezi olmalıdır, sonra sintez ortaya çıxar. Bundan isə belə bir indiyə qədər bir məntiqini, bir metodunu görmədi. O ki, qaldı fosillərə, qeyd edəyim ki, bugünə qədər insana aid, yəni hominid, yəni insana gələn bir mərhələdə indiyə qədər 30-a yaxın, təxminən 27-di, 30-a yaxın insana bənziyən fosil qalıqları aşkar edilmişdir. Bunlar sadəcə Afrikada deyil, Asiyada, Avropanın bir neçə yerlərində insan fosilləri aşkar edilmişdir. Çox uzağa getməyən, yəni əgər yolu Tiflisə düşən olarsa, Gürcüstan Milli Muzeyində həmin o fosillərin 27-yə yaxın fosilin mulyajı sərgilənməkdir. Bu üsünlə gedib orada ziyarət edə bilərlər. Ekstra olaraq, əlavə olaraq qeyd edəyim ki, Dumanisi-də kəşf edilən Dumanisi fosilləri ki, dünyanın ən çox diqqətini çəkən fosillərdən biridir. Bu, bizi o qədər ciddi faktlarla təkamül nəzəriyyəsini dəstəkləyən belə də fosillərdəndir ki, yəni bunu inkar etməmiz mümkün deyil. Bu üsünlə gedib orada o fosilləri ziyarət edə bilərlər, görə bilərlər. O fosillərin yaşı nə qədərdir? Təxminən 1.7-1.8 milyon il yaşı vardır. Qeyd edəyim ki, bu Afrikadan sonra
dünya üzerinde insana ait keşfedilmiş en qədim bugüne kadar. Bak qeyd edeyim, her zaman elimde bugüne kadar keşfedilmiş, bugüne kadar bildiğimiz sözlerini istifadə eləməmiz lazımdır. Çünkü elimde ehkam kesmek mümkün değildir. Çünkü sabah ne tapacağınız, ne aşk edeceğiniz məlum değildir. O yüzden Dumanisi fosilleri bugüne kadar Afrika'dan sonra keşfedilmiş insana ait, hominidlere ait en qədim fosiller hesab olunur. Əjdər bəy, mən istəyirəm miqrasiya məsələsində toxunaq. Hansı ki, təkamül nəzəriyyəsinə görə iddia olunur ki, ilk insan qrupları Afrikadan çıxaraq bütün dünyanın materik bölgələrinə yayılmışdır. Mən bilmək istəyirəm, tapılan fosillər bunun həqiqət olduğunu nə dərəcədə doğrulayır? Hə, bu çox maraqlı sualdır. Əslində, təkamül qarşıtı olan insanlar bu sualları daha çox soruşmazlar, bu sualları verə bilməzlər. Çünki bilmədikləri çox nüanslar vardır. Bugün daha 2019-cu il başlarında Luzano, yani yine de Filipin adalarının birinde bir insana benzeyen, yani hominid gruplarına ait bir fosil aşkar edildi. Bunlar bilirsiniz daha önce de Florensis adasında tapılmıştı. Sonra Asya'da yine Altay dağlarında Deniz Ovası diye tabir edilen fosil aşkar edilmişti. Bu 2019-cu ildə aşkar edilən fosillər bizə çox ciddi suallar, ciddi problemlər yaratdı. Bu problemlərdən biri nə idi? Luzanes adasında tapılan fosillərin təxminən bugünlər 50 min il əvvələ qədər yaşadığını müəyyən ediblər. Qeyd edeyim ki, Australopithecus'dan sonra, yani birbaşa atamız sayılan, əcdadımız sayılan Australopithecus'dan sonra... Bu Afrika'da təcavülüb keçmiş. Yani Australopithecus'dan sonra Homo habilis gəlir, Homo habilis'dan sonra Homo erectus gəlir. Homo erectus'la miqrasiya, dünya üzerinde hominidlər miqrasiyası başlayar. Bunun ilk izini tapdığımız yer Dumanisi'dəkidir. Ondan sonra dünya fərqli-fərqli yerlerinden Homo erectusların qalıqları aşkar edilmiş. Məsələn, Çində Homo erectusdan təkamül edən insan qalığı aşkar edilmişdir. Bir şey soruşum. Neandertal Afrikada təkamül edib çıxıb, yoxsa Avropada təkamül edib? Bunu fosillərlə... Afrikadan Heidelberges tərəfindən təkamül edilən Neandertallar Afrikada çıxıblar. Amma bu çox ciddi bir iddiadır. Yəni bunun 701 milyon il hesab eləyirik. Çünki yani Afrikada da Heidelbergeslilərin belə deyə Homo erectuslardan təkamül etdiyini düşünərsək, Homo erectusların da Asiya qitəsinə yayıldığını bilirik. Bu böyük birinci miqrasiyadır ki, Homo erectusdan başlayıb. Amma burada bir neçə belə deyə faktı qeyd etməliyik ki, əslində təkamüllə bağlı iddialı suallar 150 il əvvəlin suallarıdır. Hələ də onlar o suallarda qalıblar. Amma elmin xüsusilə təkamül nəzəriyyəsinin çox ciddi problemləri vardır. O problemlərdən biri də miqrasiyalar və insan hominidlərin, insana bənzəyən canlıların, varlıqların tək mərkəzlimi, yoxsa bir neçə mərkəzlimi ortaya çıxdığı sualları əsasən insanları düşünür, elm insanları düşünür. Əjdər bəy, bir şey dəqiqləşdirək. Mənə biraz qaranlıq qaldı. Hansı ki, 30 min il əvvəl kökü kəsilən, nəsil kəsilən iddia olan Neandertallar, Neandertallara aid yaşayış məskənləri Afrikada tapılıb, yoxsa Avropada tapılıb? Yaxşı, bu əvvəlcə miqrasiyanı aydınlaşdırıq, ondan sonra. Çünki bu insanların beynində bir qarışıqlı sual yarada bilər. Miqrasiyalar Homo erectusundan başlayır. Afrikadan Levant koridoru dedikləri, Levant dəhlizi ilə Anadoluya, İrana, İrandan Hindistana bir qrup... Demək, İran üzərindən, Anadolu üzərindən Qafqaza, Anadolu üzərindən Avropaya, Qafqaz üzərindən Orta Asiya, Orta Asiyadan dünyanın müxtəlif Amerikanın cənubuna qədər gedib çıxmışlar. Bu köç edən hansı insanlar? Hansı insanlar idi? Homo erectus. Homo erectusla başlayır 2 milyon il əvvəl. Çünki nə hardan bilirik bunu? Homo erectusun 2 milyon il əvvəl ortaya çıxdığı düşünür Afrikada.
Ondan sonra Dimarisi'de tapdığımız fosiller 1.7-1.8 milyon il əvvələ tarixləndirilir. Yəni arada bir... Bu hansı növüydü? Bu da Homo erectus. Amma Gürcistanda tapıldığı üçün buna bəzi morfoloji, belə deyə də, xüsusiyyətlərinə görə Homo geogus dediklərini də bilirik. Erectusdan fərqləndiyinə görə. Homo erectus çox ciddi kəllə strukturunda bir neçə fərqli olduğuna görə ciddi problemlərdir ona, daha ciddi problemlərdir. O detaya girmək istəmirəm. Vaxtımız... acısından. Amma qeyd edeyim ki, Homo erectusundan Afrikadan çıxıb dünyaya yayıldığını düşünürük. Amma burada bir problem var. Son 10 ildə Çinin müxtəlif yerlərindən, şimalından, cənubundan insana aid, yəni hominidlərə aid daş alət tipləri aşkar etmişik. Bugünə qədər bilirdi ki, az əvvəl də dediyim kimi, Afrikadan çıxaraq Levant və yaxud da Cəbətarı boğazından iddia elədi, dünyanın müxtəlif yerlərində yayılıblar. Bu təxminən 2 milyon ildir. Amma Çinin müxtəlif yerlərindən tapılan, cənubundan tapılan xüsusilə daş artifaktlar, yəni bunu da qeyd edirəm, artifaktla geofaktı ayıra bilir. Yəni o dərəcədə heç kimi şübhəsi olmasın ki, bunu artifakt, bunu geofakt deyini ayıra bilməyək. Daş tiplərinin, o ilk alət, daş alət tiplərinin təxminən Çində tapılanlar 3 milyona yaxındır. Deməli, əgər Afrikadan 2 milyon əvvəl ortaya, 2 milyon əvvəl Afrikadan çıxıb dünya müxtəlif yerinə yayılıbsa, necə olur ki, 3 milyon əvvəl biz Çindən daş artifaktlar tapırıq? İnsan evrəni istifadə elədiyi alət. Bəli. Biz əsas suallardan, problemlərdən bilirdik ki, necə olur bəs bu arada 1 milyon fərqlə Çindən daha əvvəl ortaya çıxır. İnsana aid alətlər tapılır. Alət çıxır. Demək, bu bizi hara götürüb çıxarda bilər? İnsanın tək mərkəzli mi dünyada hakim olduğunu, yəni Afrikadan çıxıb dünyanın müxtəlif yerinə yayıldığını, yoxsa dünyanın müxtəlif yerlərindən təkamül eləyib bugünkü Homo sapiensə gəldiyimiz mi? Bu, əlbəttə ciddi bir sualdır, ciddi bir problemdir. Bir iddia bugün... olunur ki, Homo sapiens 70 min il əvvəl təxminən Avropada Neandertallarla qarşılaşmış. Bu belədir. Dünyada birinci miqrasiya dedik ki, human migration dedikləri 2 milyon il əvvəl başlayıb. Amma burada bəyərlər Çin örneğinin nümunəsini verərək bunun bir problem olduğunu düşünürük. İkinci miqrasiya isə, çox böyük bir miqrasiya isə Homo sapiensləri təxminən 120 min il əvvəl, 100-120 il əvvəl çıxaraq dünyanın müxtəlif yeri. Bəzən 170 il olduğunu da düşünürlər. Mən bu mənada bu suala cavab vermək üçün insanları, izləyicilərimizi yönləndirmək istəyirəm. Alex Roberts deyə bir araşdırmacı var, onun sənədli film var, 5 bölümdən ibarət. İnsanlar onu izləyib, o Homo sapiensin Afrikadan çıxıb dünyaya necə hakim olduqlarını çox detaylı şəkildə izləyə bilərlər. Əjdər bəy, bəs Azərbaycanda tapılmış insana aid sümüklər, insana aid fosillər Homo sapienslərə aiddir, yoxsa Neandertallara aiddir? Qeyd edirdim, Azıq mağarasında tapılan o alt çənə sümüyünün Neandertallara, bəzi iddialara görə pre-Neandertallara, yəni Neandertal sonraları bəzilərinə görə Heidelbergenslərə aid olduğu düşünülür, amma Homo sapiensə aid olduğunu düşünmürük. Çünki Homo sapiensin, bunu belə təhlil etməniz lazımdır, Azıq mağarasında tapılan çənə sümüyünün 250-300 min il yaşını düşünün, Homo sapiens isə Afrikadan çıxıb 150 min, 100 min arasında. Bəs Homo sapiensin Azərbaycanda izləri hansı illərdir? Homo sapiensin Azərbaycanda, mən belə düşünürüm, mənim kimi bir çox qrup insan belə düşünür ki, əsasən daha sonraki dövrlərdə, məsəl üçün biz Qobustandakı artifaktlara baxaraq və yaxud da oradakı aşkar edilmiş iki insan iskeletinə, yola çıxaraq biz bunların Homo sapiens olduğunu düşünürük. Çox rahatlıqla bu qərara gələ bilirik. Azərbaycanda ancaq Qobustanda yoxsa başqa digər bölgələrdə? Digərlərində var, amma yalnız və yalnız digərlərindən biz Qobustandan sadəcə ən qədim insan iskeletləri aşkar etmişik. Ondan təxminən biz ən qədim insan izlərinə, insana aid fosil və yaxud insan sümüklərinə bu gündən 7-8 mil əvvəl aid aşkar etmişik. Qobustandakının isə daha qədim olduğunu, 10-12 mil əvvəl o ədə olduğunu düşünürük. Təxminən Qobustanda qrup şəklində Homo sapiensdən yaşadığını biz bilirik. Bəli, bəli. Onların kollektiv yaşadıqlarını. Çünki ov səhnələrindən və yaxud da qayaltı sığınacaq dediyimiz, çünki qayaltı sığınacaq təxminən 10-15-20 nəfərin girə biləcəyini düşünürük.
O şəkildə Qobustanın 20-30 nəfərli bir qrup şəklində Qobustanda Homo sapiensin yaşadığını düşünürük. Əjdər bəy, mən istəyirəm digər bir məsələyə toxunaq. Mənə də çox maraqlıdır. Bir çox insanlar tərəfindən də yanlış düşünür. Deməli, fosilləşmə haqqında danışmaq. Bir canlı hansı şəraitdə ölməlidir ki, hansı bir, məsələn, o torpağın tərkibinə də baxır, öldüyü yer, mühiti, iqlimi falan. Məsələn, belə deyəcəm, mən ölərsəm, mən hansı şəraitdə ölməliyəm ki, məni 2 milyon və yaxud 3 milyon əvvəl qazıntılar zamanı tapılan sümüyü, yəni hansı ki, bir tutarlı bir fosilim qalsın ki, onun üstündə araşdırma apara bilsinlər. Yəni hansı şəraitdə, məsələn, istənilən şəraitdə ölən bir canlının fosili qalır mı? Yoxsa bu hansısa bir mühitə, şəraitə, torpağın tərkibinə bağlı? Əlbəttə, bunun tamamilə torpağın tərkibinə, yəni sizin öldüyünüz an deyil. Yəni harda, belə deyə də, bu gün dəfn edirlər, sizin harda dəfn edilməyinizlə bağlıdır. Suya tərkibinə görə, lilli olmasına görə, daha çox nəmişli bölgələrdə mənim fosillər. Qumlu torpaq olduğuna görə, müxtəlif çeşid torpaq şəraitində fosillərin, belə də insan qalıqlarının fosil nədir? Yəni, üzvü maddələrin, sümük kimi təbii maddələrin daşlaşmış halıdır. Amma qeyd edeyim ki, bu çox nadir aşkar olur. Çünki belə düşünün, dünyada bugün 100 milyardə yaxın insanın gəlib getdiyini düşünürük. Amma bunların çox ta qədim zaman 2 milyon, əgər 2-3 milyon, əgər birbaşa homo Australopithecus atamızsa, biz sadəcə onlara aid bir neçə sümük parçaları və ya fosil qalıntıları aşkar edilmişik. Çox nadir aşkar. Bu sizin torpağının altında nə qədər sağlam qalmanızla bağlı deyil. Sonraki proseslərdə insanlar tərəfindən, yəni antropogen proseslərlə onun məhv olmasını da qarşılaşıram. Misal üçün, çox inşaat tədbirləri zamanı, tutaq ki, Türkiyənin Dənizli rayonundan Qocabaşı dedikləri fosil var ki, bu da bizə Homo erectusun dünya üzərinə yayılmasını, belə deyə də, yəni Anadolu üzərindən yayılmasını göstərən faktlardan biridir. Çox təsadüf nəticəsində kəlliyə aid bir neçə parça ələ keçirilmişdir. Yəni bu sizin, yenə deyirəm, daha diqqətli qazıntı aparmanızdan daha çox sizin hər hansı bir şəraitdə dəfn edilməyiniz və sonraki antropogen və geoproseslərlə bağlıdır. Təxminən bu günə qədər insana aid, insan növlərinə aid nə qədər fosil tapılıb? Bayaq da qeyd elədim, 27-yə yaxın. Son əgər belə deyək, Nature-də yayınlanan məqaləyə görə Luzana adasında kəşf edilən hominid qruplarına aid olunan fosili nəzərə alsaq, təxminən 27-28, Alisa Roberts deyir ki, məsələn, 27 dənə fosil aşkar edilmiş. Dediyim kimi, Dmanisi, belə deyək, Tiflisə gedənlər Gürcüstan Milli Muzeyində bu fosillərin mulyajlarını görə bilər. Yəni, tapılmış həqiqi fosil. Bəli. Fosillərin mulyajları, mulyaj dediyiniz, yəni prototipləri yaradılıb ki, onlar orada sərgiləndi. Amma dünyanın müxtəlif muzeylərində, məsələn, Almaniyanın şəhərin ismini unutdum. Neandertal muzeyi vardır. Neandertal muzeyi var ki, orada çox gözəl şəkildə bütün neandertalların, bu günə qədər aşkar olan neandertalların deməli prototipləri yaradılmışdır, fosilləri sərgilənməkdədir. Amma yəni dediyim kimi Afrikadan daha çox bütün şəkildə fosil ələ keçməsə də, məsələn, Lucy-ni hər kəs bilir, amma Lucy-nin çox az parçası ələ keçmişdir. Amma digərlərinin çox kiçik parçaları, Kelanthropus-un tutaq ki, bir dənə bir parça ələ keçmişdir. Orininin bir çox kiçik parçası ələ keçmişdir. Yəni, o parça bizə yetərlidir ki, deyək ki, bu fosil hansı insanlara aiddir? Bəli, bəli, qeyd edilməyi unutdum. Fosil qalıntılar, yəni fosillərin, soruşa bilərlər, fosilləri necə bu qədər çeşidli ayıra bilirsiniz? Əlbəttə ki, onun anatomiyasına görə ayıra bilir, amma sual ola bilər. Bəs kiçik parçaları necə anatomiyaya bölürsünüz? O zaman daha detaylı, yəni bioloji və anatomik olaraq araşdırmaya ehtiyacınız var ki, və genetik dediyimiz bir sahə var ki, biz bunların sayəsində antik DNT çalışmalar ilə biz bu fosillərin, sümüklərin, hər sümükdən də DNT alınmaz. DNT çox ciddi məsələ, ümid edirəm bu suala da toxunacaqsınız, DNT necə araşdırılır. Yəni biz o DNT vasitəsilə bunların hansı qrupa aid olduğunu, amma bugünə qədər
27 dedim 30'a yakın insan fosili ki hominidlere ait fosil ələ keçirmişdi. Bunların tamamı bir-birlərinə genetik olaraq bağlıdır. Amma əlbəttə ki bir-birlərinə yaxınlıq uzaqlıq məsafəsi də vardır. Əjdər bəy, suallarımız bu qədər. Əgər izləyicilərimizin əlavə sualları olarsa, sosial şəbəkə üzərindən Əjdər bəyə ünvanlaya bilərlər. Əjdər bəy, mən istəyirəm son olaraq siz bizə bu masanın üstündə gördüyünüz daş alətlər, sizə aid olan bu fiqurlar haqqında bizə ətraflı məlumat verəsiniz. Yəni bu izləyicilərimizə də yəqin ki maraqlıdır. Çox təşəkkür edirəm. Əvvəla bizi buraya qədər gəlib ziyarət edib, bu əziyyəti çəkdiyiniz üçün mən sizə təşəkkür edirəm. Bu masanın üzərində gördüyünüz işlər əsasən eksperimental arxeologiya dediyimiz sahənin məhsullarıdır. Mən eksperimental arxeologiya ilə məşğulam. Mövzum mezolit və erkən neolit dövrünün daş texnologiyası olduğuna görə mən eyni zamanda bunların yəni trasoloji olduğu üçün eyni zamanda mən istəyirəm göstərə bunları. Yəni buyurun mən sizə burada izah edeyim. Əjdər bəy, mən istəyirəm bu tapılmış bu alətlər haqqında bizə ətraflı məlumat verin. Hə, qısa burada bu kiçik bir sərgimiz var. Əslində insanın texnologiya üzərinə necə bir təkamül keçdiyini və beynin hansı şəkildə işlədiyini görmək üçün çox gözəl fürsətdir. Burada alt paleolitdən, yəni paleolit dövründən başlayır, neolit dövrü, kalkolit dövrü, sonra tunç dövrü, antik dövr və müasir dövrə qədər gəlib çıxır. Yəni hansı ərazidə tapılıb? Bunlar Azərbaycanın müxtəlif yerlərində tapılan daş, sümü, kil və belə deyə də metal alətlərdir ki, hansı ki bugün arxeoloji qazıntıların zamanı aşkara çıxarılmışdır. Bunların hamısı bizim öz arxeoloqlarımız tərəfindən. Bəli, bunlar hamısı bizim arxeoloqlar tərəfindən bu günə qədər aşkar edilmiş aparmış qazıntıların nəticələridir. Yaşları nə qədər təxminən? Təxminən bu oradan, yəni oradan başlayır, 1 milyon ildən başlayır bu alətlər. Hı-hı. 1 milyon oradan başlayır. Dediyim kimi bu günə qədər gəlib çıxmışdır. Dediyim kimi bu alətlər o qədər bizim təkamülü insan beyninin fəaliyyətini, aktivitələrini, çünki texnologiya beynin məhsulu olduğuna görə bu alətlər bizə insanın hansı beyin mərhələlərindən, hansı texnoloji mərhələlərdən və hansı texnoloji təkamülü keçdiyini anlamaq üçün gözəl bir fürsətdir əslində. Burada da bu alətlərin hansı dövrə aid olduğu yazılır. Bəli, hər dövrün özünün xarakterik material artifakt tipləri olduğuna görə çox rahatlıqla bunların hansı dövrə aid olduğunu, yəni əgər suallardan biri hansı dövrə, hansı materiala aid olduğunu buradakı tiplərdən müəyyən eləyə bilirik ki, bu dövrdə bu insanlar bu texnologiyaya sahib olublar, bu alətləri istehsal ediblər, bu şəkildə yaşayıblar və fəaliyyət göstəriblər. Bu şəkildə yəni. O nədir lan? Bu da bizdə yenə öz yerdə işimiz olan eksperimental arxeoloji materiallardır. İndi bunları bu şəkildə göstərək. Buna deyirik nükleus. Çaxmaqdaşıdır bunlar. Bu parçalar bunlardan bu şəkildə alınır. Bu löhvədir. Sonra löhvələr çıxardıqdan sonra bax burada sizə göstərim. Tutaq ki sonra bunu retuşlayıb, yəni düzəldib alətə döndərirsiniz ki, sonra kəsici alət. Amma belə bu şəkildə də istifadə edə bilərsiniz, amma alət deməyimiz üçün, o bir şeyin alət olması üçün onun üzərində bir xüsusi iş görülməli. İş görülməli. Yəni mən sən onu aldın, ondan sonra birinci belə göstərim. Mən belə izah edeyim də. Xam mal şəklində alınır, sonra bu şəkildə bundan bu dilgil löhvələri çıxarmaq üçün hazırlanılır. Bu olur nükleus, bu olur löhvə, ondan sonra olur alət. Bu artıq istifadə olunur. Hə, yəni bu istifadə olunmaq üçün bu alətdir. Bunu biz özümüz hazırlamışıq eksperimental olaraq, yəni. Bunlar da budaşlandı. Yəni bunlar da bu şəkildə. Bunlar bu burada gördüyünüz hər biri müxtəlif dövrlərin alət tipləridir. Bunlar isə müxtəlif çaydaşlardır ki, bunlar hansız ki, tutaq ki, bundan bir parça almanız üçün, bundan bir, bu şəkildə deyim, belə bir... Biz koparmaz lazımdır. Burasını düzəldirsiniz, bu şəkildə düzəltdiniz, hamarladınız, düzəltdiniz. Ondan sonra hansı löhvəni alacağınıza bağlıdır, incə, qalın, uzun. Ona görə, tutaq ki, əlinizi sabit deyirsiniz, amma burada deyil, onu bu şəkildə göstərək, sizə bu şəkildə izah edeyim. Orada bir o dərin alaq. Tutaq ki bunu aldınız bu şəkildə. Burada bir şey alarsınız, pozisyon. Pozisyon bax bu şəkildə bunu götürdünüz.
düzəltdiniz. Ondan sonra sabit tutmanız lazımdır. Sonra bu istiqamətdə burdan 90 dərəcə və yaxud 45 dərəcə dərəcəni özünüz müəyyən edin. Çünki bilməlisiniz ki, bundan hansı bundan nə çıxaracaqsınız. Məsələn, vurduğunuz istiqamətə görə burdan bölünə də bilər. Hansı ki, burdan görürsüz bölünüb. Amma tam bu dirgini çıxarmaq üçün çox belə nizamlamanız lazımdır. Bunlar o vaxtki alətlərin hamısı o şəkildə hazırdır. Yəni çoxdur, texnikası çoxdur bunların. Yəni belə də mexanik olaraq düşünsə, texnikası çoxdur. Bunlar isə bunlar çaxmaqdaşır. Bunlar isə obsidiyandırlar. Dəvə gözü dedikləri materiallardır. Bunlar yaşlarını bilmirik, amma bu materialların, tutaq ki, bunların son tunç dövrünə aid, ilk son tunç dövrünə təxmini deyə aid olduğunu. Bunlar isə neolit dövrünün materialı, son neolit dövrünün materiallarıdır. Amma unutma, bu təbiətdə bilirsiniz, bu necə alınır? Bu təbiətdə xam mal kimi deyilir. Milyonlarla il ərzində canlıların dəniz dibinə çöküntüsü nəticəsində formalaşan müxtəlif parçalar halında olur. Yəni bu nə vulkanikdir, nə də dağdır. Bu dəniz dibində çökür, tortu yaradır. O tortular sonra dəniz dibində lavaların qalxması ilə tutaq ki, Kiçik Qafqaz dağları qalxıb onun ətrafında toplanmağa başlayır. Normalda bunlar dağ dibində olurlar. Dağ dibində dəniz dibində olurlar. Sonra isə o yüksəltilərlə bunlar yer üzünə çıxırlar. Sonra insanlar bunları çünki kimyəvi tərkib belə də içinə görə, tərkibinə görə belə də şüşə kimi qırılma özəlliyinə sahibdir bunlar. Azərbaycanda var da. Bunlar dağlıq bölgələrdə. Obsidian isə vulkan püskürməsi ilə nəticə ortaya çıxır. Quruduqdan isə sərt halına gəlir. Ondan isə belə göstərək misal üçün də tutaq ki, bu bir nükleusdur. Yəni kor dedikləri. Bu da bir nükleusdur. Bu böyük lövhələr çıxarmaq üçündür. Bu burada gördüyünüz kiçik lövhələr çıxardıb alət istehsal etmək üçün. Onlar nə şəkildə istifadə olunurdu? Bunlar da. Bu alətlər yaxşı sualdır. Maraqlı sualdır. Burada müxtəlif çeşid alət var. Ox ucuğu var, kəsici alət var, doğrayıcı alət var. Bir də burada nə var? Çox maraqlı məsəl üçün bunu görə bilərsən. Göstərmək daha maraqlı olar. Bunlar bəlkə muzeyləri gəzəndə görmüsünüz. Sümük, əqiq və digər bəzək əşyalarının dəlilib deşilməsi üçündür. Məsələn, muncuğu dəlib deşmək üçündür. Bu ondan ötürüdür. Bunlar. Yəni burada sonrası trapez şəklində belə deyə. Məsələn, o bir bıçaq deyə biləcəyimiz, azərbaycancasına bıçaq deyə biləcəyimiz, kəsici olaraq da belə kazıcı deyirlər türklər, o şəkildə də istifadə olunur. Sonra bunlar isə ox uclarıdır, trapez şəklindədir. Sual oluna bilər, bunlar heyvan öldürə bilərmi? Əlbəttə öldürə bilməz. Bəs bunları necə istifadə edirlərdir? Xarpur dedikləri bir şəkil var. Ağac və yaxud da sümüyün için yarırlar. İçinə xüsusi maddələr var ki, məsələn, ən bəsətdə ağacın içindən ki, o kəsəndə görürsünüz, suyu axır. Onları aldıqdan sonra, demək, ağacı yarır, o bərkici maye ki, maddə kimi keçirdir. Ondan sonra bunları yapışdırır onun kənarlarını. Sonra 3-4 bu şəkil bundan yerləşdirdikdən sonra onu ox kimi və yaxud da nizə kimi istifadə edə bilər. Yəni, bu, başqa bir nəzəriyyə də var ki, bunlar balıq, və yaxud da bax bunları göstərək, tutaq ki, bunları göstərək, bunları göstərək. Balıq ovunda istifadə olunub. Ondan başqa... Bu nədir? Bu, nə üçündür bu? Əslində, bunun böyüyü də var, mən kiçiyini gətirdim göstərmək üçün. Bunlar bizim, belə göstərim də sizə, alət hazırlanmaq üçün. Çünki bunlar qırılmama xüsusiyyətinə sahibdir, çox sərtdirlər və biz daş texnologiyasında bunları bildik. Prehistorik daş texnologiyasında bir neçə cür metodu var. Onlardan biri, bayaq göstərdim, daşı bu şəkildə birbaşa qırmaq, direkt qırmaq. Bir də var, tutaq ki, arasına vasitəçi qoymaq. Tutaq ki, bunu buradan kəssiniz, bundan bir alət düzəldirsiniz. Mən onları sizə sonra şəkil vasitəsilə göstərərəm. Bunu buraya qoydunuz, belə göstərim.
buraya şekilde koydunuz. Bunun olduğunu düşünün. Bunun olduğunu düşünün. Buradan bir zərbəylə endirirsiniz. Əsasən bax bu texnologiyanı, yəni vasitəçi daş alət texnologiyasını sonrakı mərhələlərdə bax bunları çıxardarkən neolit dövründə istifadə edirlər. Niyə? Çünki neolit dövründə bu qədər, bunun 3-4 qatı daha uzun, 30-40 santı uzunluğunda löhvələr çıxardırlar. Löhvələr çıxardır. Onda vasitəçi alətə ehtiyac olur. Ondan sonra bundan nə üçün istifadə? Bunun birinci funksiyası post. Yəni insan ilk insan geyimi deyə bilirsən. O şəkildə istifadə edilir. Buradan deşirlər boynuza gəlir. Bir də bunun bir funksiyası daha var. Mən bunu əsasən onun üçün istifadə edəcəyəm. Buradan misal üçün bunun bir xüsusiyyəti var. İçinə bax, sürüşkən deyil. Kayğan deyil. Bunun eyni zamanda bunun da çölü də o şəkildədir. Siz bununla dizinizin üstünə bu şəkildə göstərin. Dizinizin üstünə bu şəkildə qoydunuz, aləti aldınız, bu şəkildə hər iki tərəfdən qoydunuz, alət istifadə eləmək üçün. Yəni daş texnologiyasında dəri material çox istifadə olunur. Bu da ondan ötürüdür. Əjdər bəy, bunların da sıralama ilə hansı tarixə aid olduqları, hansı tarixdə istifadə olunduqları daha çox bilinir. Aha, bu şəkildə düşünün. Əsasən birinci ilk əmək alətimiz o olduva əmək aləti dedikləri baltalardır. Onlar çox kobul şəkildə hazırlanmış. Çaydaşlarını alıb müxtəlif şəkillər verib düzəldirlər. Sonra isə onları xüsusi texnologiyaya artıq hazırlama, yəni peşəkarlaşırlar. Əslində bunu belə düşünməlisiniz. Burada gördüyünüz daş alətdən tipologiyası beyin məhsulu. Yəni eyni zamanda bu beynin təkamülünü də göstərir. Belə göstərir də, məsələn, Levallolo texniki ilə dedikləri hazırladığı bu materiallar orta paleolit dövründən etibarən düzəldilməyə, istehsal olunmaya başlayır. Ondan sonra gəlir mezolit dövrünə bir xüsusi bir belə deyək, daş texnologiyası, tipologiyası var ki, biz buna Avropa üçün mezolit deyirik, amma yaxın şərq üçün epipaleolitik deyirik, yəni paleolit dövrünün sonu. Onlar isə mikrolit alətlərlə daha çox xarakterinizə olunur. Onlar 3-5 santı uzunluğunda alətlərdir ki, oxucu kimi əsasən istehsal olunublar. Ondan sonra isə gəlir neolit dövründə daha uzun, belə deyə 5, 10, 15, 20 santim, daha qısalar da ola bilər. Löhvələrdir, bıçaq dediyimiz alətlərdir ki, obsidiyan, əsasən əmək alətlərimiz, daş əmək alətlərimiz, obsidiyan və çaxmaqdaş. Çünki bu da bölgənin özünün daş xam mal ehtiyatına bağlıdır. Onun eyni zamanda burada kiçik, belə, bunların çoxu qırıqdır, yəni qırıq şəkildədir, daha uzundurlar. Yəni bunlar təxminən 15, 20, 30, 30, 30-a çox nadir halda rast gəlir, 15, 10, 15, 20 santim boy ölçülərində obsidiyandan alətdə bıçaqlara rast gəlmir. Məsələn, bunun ağzı o qədər ki, istənilən şəkildə istifadə edə bilərsin. İstifadə edə bilərsin. Məsələn, biz bir dəfə Paravaniyə ziyarət eləmişdik. Paravani Gürcüstanın bir ərazisindədir ki, ən zəngin belə deyək, obsidiyanın qaynağı oradadır, yatağı oradadır. Tonlarda böyük bir dağ kütləsidir. İstədiyiniz şəkildə atırsan belə qırdığında o parçanı alıb, yəni saqqalı tıraş eləyə bilər. Dərəcədə də kəskin olur. Ha, bir nöqtəni də vurğulamaq lazımdır ki, izləyicilərimiz də belə deyə də aydınlıq olsun onlar üçün. Burada gördüyünüz, sırada gördüyünüz bu alətlər, obsidiyan alətlər artifaktdır. Yəni insan əli ilə hazırlanmış. Bunlar isə, bunlar da artifaktdır. Yəni amma müasir, modern, yəni mənim özümün hazırladığım. Bunlar bizim Azərbaycan bölgəsindən çıxan alətlərdir. Bunları isə mən bu il 2019-cu ildə yay ekspedisiyalarının birini Mardin bölgəsində, yəni Türkiyədə arxeoloji ekspedisiyada olarkən eksperimental olaraq hocamızla bəl Ərgül Hoca ilə bərabər hazırladığımız nümunələrdir. Yəni bu modullar, bu tipləri hazırlamışıq ki, bundan həm texnologiyanı öyrənmək üçün, həm də tipologiyanı yansıtmaq üçün, göstərmək üçün hazırladığımız işlərdir. Yəni bunlar bizim hazırladığımız artifaktlardır. Yəni modern artifaktlardır. Yəni nümunə üçün yəni arxeoloji bunlar arxeoloji materiallar deyillər. Sadəcə biz
arxeoloji materialların həm o texnologiyanı öyrənmək üçün, həm də bu arxeoloji faktların tipologiyasını hazırlanmaq üçün çalışdığımız nümunələrdir. Oldu Əjdər bəy. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Məlumat verəsən, stüdyoda sağlamısan girişdə, təzədən bir də. Hər də qoyun saat üçün qalıyanda məcrim mərtib, qarnım qırılıyor. Saat üçün qalıyanda. Saskı üzrə yemək vaxtıydı.